olaraq. Bir əsər yazsınız. Fərid bəy, mən sizə bu məsələni daha konkret. Aha. Bir dəfə mənim özümdən istinad elədiyimə görə ə, üzr istəyirəm elə ə, tamaşaçılardan da, sizdən də. Bir dəfə mən yazmışdım, Azərbaycan xalqı hakimiyyətdən də adalətsizdir. Bax, mən yazıçiyan. Deyin, siz yazıçısınız, hər Aha. şey demək olar. Xalqa da tənqid eləyə bilərsiniz. Bax. Bu xalq özü yazsın, yaltaq görmək istəmir. Hı -hı. Məsələn, Suskun görmək istəmir. Tam da almaq istəmir. Kitabını da almış. Tamam. Mən yaltaq olmuram, susqun olmuram. Xalqın sənin içindəki, deməyə cəsarət elə bilmədiyin sözləri, onu daha obrazlı, gözəl, sənin ürəyinə sarı inək yağı kimi yaylan formada səsləndirirəm, deyirəm. Hı -hı. Tamam. Bəsən mən kitab məxmursan? kitabımı oxumursan axı. Mən çör romanım çap olunub. Mənim 8-ci gün romanım çap olunub, Pozum Povestim çap olunub. He məni kim tapa bilər hecalarlar və hekayətçilər kitabımı tapdı. Sən gedib 10 manat, 5 manat verib mənim kitabımı alıb. He çolmasa bu ölkədə mənimə məsəl üçün 50 min tirajda kitabım çap olunsa, mən elə bir kitab yazıram. Bunun biri 10 manatdan satılır. Görün nəçay 100 min pul eləyir. Düzdür? Mənim evim olur. Hökumətə deyirəm ki, sənə verdiyin ev lazım deyil mənə. Mən maşınım olur deyirəm, sənin verdiyin maşın lazım deyil mənə. Mənim övladlarım, rahat həyatım və sənin də sözünü deyirəm. Tamam, sən buan kitab mə oxumursan. Mən də baxıram. Mən kimin üçün mübarizə aparım? Kimin? Məni yaltağa elyən hökumət yox. Məni yaltağa elyən sənin biganəliyindir. Gəl bu